Bugün Horadı stansiyasından hərəkət edən işçi qatarlarımız Mərcanlı, Mahmudlu, Sultanlı stansiyalarını keçərək Qumlaq stansiyasına qədər gedə bilirlər. Üç mərhələdə inşa olunan Horadiz-Ağbənd dəmir yolu xəttinin ox üzrə uzunluğu 110.4 kilometrdir. Layihənin birinci mərhələsi Horadiz-Mərcanlı Mahmudlu stansiyalarını əhatə edir və ümumi uzunluğu 30 kilometr təşkil edir. Bu mərhələdə işlərin 89% artıq tamamlanıb. 30 kilometr ərazidə dəmir yolu xətti artıq qoyulmuş və Trassoy boyu bütün süni mühəndisi qurğuların tikintisi başa çatdırılıb. Layihənin ikinci mərhələsində Sultanlı, Qumlaq, Həkəri, Mincivan stansiyalarını əhatə edən 55 kilometr dəmir yolu xəttinin tikintisi planlaşdırılır. Bu mərhələdə 1 ədəd tunel, 15 ədəd körpü, 7 ədəd yol ötürücü, 4 ədəd avtomobil alt keçidi, 161 ədəd su ötürücü boru və 70 ədəd ehtiyat keçidin tikintisi nəzərdə tutulur. Torpaq işlərinin 28%, süni qurğuların 33%, dəmir yolu üst quruluşu elementlərinin 20% artıq yekunlaşdırılıb. Dəmir yolu xəttinin tikintisi işləri minadan təmizlənmə prosesinə paralel aparılır və indiyənə qədər Trasa boyu 82 kilometr ərazi minalardan təmizlənib. Üçüncü mərhələdə Mincivan, Bağtaz və Ağbənd stansiyaları arası 25,4 kilometrli ərazini əhatə edir və hazırda həmin ərazidə minalardan təmizlənmə işlərinə hazırlıq görülür. Layihə üzrə tikinti işlərinin 2023-cü ildə başa çatdırılması nəzərdə tutulub.